İşte mal, bay atma. Hızmet vazifemizde toskalıkırma. Tamam Fleming mi? Yol patrulu hizmeti inspektörü toxtat tutdusunu, toxtamasını hərəkətləri tutursunuz. Hürmətli haydaçı, yanınızda haydaçı güvaqnamasını təqdim qılır mıyım durursunuz? Sizə bilgilənən tərtibdə məmuri cavabkarlıq torusunda kodeksinin 194-cü maddası, həm də 135-ci maddası boyunca məmuri bəyanamı rəsmiləşdirilədi. Avtotransport vasitəniz vaxtincəlik cərimə meydana qoşdurulur. Bundan ki, etibarlı olun. Jezlat bilen toxtas işarasını verdik. Geçerəsiz. Həmimizdə siyonkələrində çaba. Orada okuyuram. Hüccətləriniz var mı? Var. Kan takdim kurdu. Neyəsi var? Ya mən bu takdim kimiyim an? Spirtli içimlik istimal qılıb durursunuz. İçmədim. Bu qaşan mıyım an? Kanla alasla işan ama. Geçerəsiz. Bizə kanla alınmız. Yok. Ağzınızda spirtli içimlik xıdı gəl tutdu. Xıdı kirli var ya. 900 oydum mənə. Ova. Ali Sod, Ədliyyə Vəzirliyi, Baş Prokuratura, İçki İşlər Vəzirliyi, Sağlıqlı Saqlaş Vəzirliyinin qoşma kararında əsasən bilgilənən tərtibdə sizin tibbi körükdə ötkəzdik. Tibbi körük nəticələrinə görə sizin spirtli içimlik istimal qılğanlığınız anıqlandı. Şübhələn birgəlikdə spirtli içimlik istimal qılıb avtotransport vasitəsini başqa hərəkətə atırsınız. Sizə bilgilənən tərtibdə məmuri cavabkarlıq torusundakı kodeksin 131-ci maddəsinə əsasən məmuri bəyannamə rəsmiləşdirilir. Yol patrulu hizmeti inspektörünün kanuni talebini becermeyin de sustu. Spirtli içimlik istimal kıldınız mı? Yok. Hıdı gel tuttuk. Yok, kameranın ötürü. Sizi tıbbi köyüke teklif kılamız. Varasın bize bile. Varam ona. Merhamet. Spirtli içimlik istimal kılıp avtotransport vasitesini başka iş mümkün emez. Doğru mu? Üçüncəli amma axbarat vasitələrində ictimai tarmaqlarda tarqat tutmaz. Bundan ki, etibarlı olun. Yol hərəkəti qaydalarına əməl qılın. Spirtli içimlik istimal qılıb transport vasitəsini başqarmağın. Sizə nisbətən bilgilənən tərtibdə məmuri bəyannamə rəsmiləşdirildi. Avtotransport vasitəniz vaxtincəlik cərimə meydana qoyuladı. Bu nə tamaşa bu? İçib paylaşınız mümkün eməz ki? Yaxşı, gəlib. Yol patrulu xidməti inspektorunun kanuni tələbini bəcərməyin dursunuz. Sizi tibbi görəkə təklif qılalım, tibbi görəkdə ötəsiz mi? Yox, içdim də durmam ki. Ağzınızdan spirtli içimlik xıdı gəlib durğanlığı üçün tibbi görəkə təklif qıldıq. Tibbi görək nəticələrinə görə spirtli içimlik istimal qılıb avtotransport vasitəsinin başqarı bir gəlik inzə anıqlandı. Hürmətli haydaçı, sizə nisbətən bilgilənən tərtibdə məmuri cavabkarlıq torusundakı kodeksinin 131-ci maddəsinə əsasən məmuri bəyannamə rəsmiləşdirilədi. Avtotransport vasitəniz vaxtincəlik cərimə meydana qoşdurulur. Mənə etibarlı olun. Yol hərəkət qaydalarına əməl qılın.